Zirveye giden yol ona doğru atılan ilk addımdan başlayır. Elə biz de Real TV əməkdaşları olarak Azərbaycan-Türkiyə ekspedisiya qrupu ile birlikte iki zirveye doğru yol alacağız. Bunlar ümumi lider Heydər Əliyev ve Atatürk zirveleridir. İndi isə yolumuza başlayaq. Yolumuz Quba yoludur. Yolların yorğunluğu zirvelerde çıxır. Yolumuza yağan yağışı arxamızca atılan su kimi qəbul edib salamat qayıdacağımıza əmin olduq. Qubaya çatar çatmaz dağlar ağ üzünü göstərdi. Gecəni Xınalov kəndində qalacaq. Səhər yenə erkəndən zirveye doğru yolumuz devam edəcək. Bir tərəfimizi dağa, digər tərəfimizi uçuruma söküyüb Xınalığa yol aldıq. Gəlişimizə xınalanan beyaz gözlü Xınalıq. Dəniz səviyyəsindən 2350 metr yüksəklikdə yerləşən Qubanın Xınalıq kəndindəyik. Biz gecəni burada qalmağı planlaşdırırıq. Səhər saatlarında, yəni təqribən saat 5-də isə hər iki zirveyə doğru yol alacağıq. Xınalıqda qalıcı deyildik. Bundan sonra yollarda ayaqlarımıza güvənməliydik. Səhərə kimi yükümüzü tutduq. Səhər saat 5. Sutkanın ən soyuq vaxtıdır. Saatlarımız 05:07 dəqiqəni göstərir. Artıq biz bütün tədbirləri görmüşük və zirvələrə doğru yol almağa başlayırıq. Gecənin səssizliyində ayaqlarımız altında xırçıldayan qarın yuxu gətirən şaxtası ilə addımlamağa başladıq. Havanın seyrəldiyi, dizlərimizin taqətdən düşdüyü anlarda köməyimizə bu fasilə gəlirdi. Bədəninin buzu açıldı? Açıldı, kəndimə gəldim. Hava da çox gözəl oldu, yalnız tam yürümə havası var. Hal-hazırda çay qəbul edirik, mütləq çayımızı içməliyik. Bədənimiz isinsin. Dahilər zirvələrdə doğulmur. Onlar zirvələrə addım-addım ucalır. Bu addımlar daşa da rast gəlir, qayaya da. Yorulmuşduq, amma büdürəmək olmazdı. Büdürəcək bir nəfər ekspedisiyaya yük olacaqdı. Burada hamının diqqətli olmağa çağırıram. Hamı da bir-birindən ehtiyatlı olsun, bir-birini qorusun. Hər tərəf sıldırım qayalardan ibarət olduğuna görə yıxılma və zədə alma təhlükəsi yüksəkdir. Buna görə də maksimum dərəcədə ehtiyatlı olmaq lazımdır. Bəzən dağ boyda yorğunluq həzin bir zümzümə ilə dağlara çəkilir. Bundan artıq qar çox qalındır. Yəni demək olar ki, dizdən yuxarıya qədər hissə qarın altına girir. Burada yerlə göyü seçmək mümkün deyil. Dizlərinə qədər qarın, saçlarına qədər bulutların arasında gəzirsən. Heydər zirvəsinə çatdıq. Həmin məqamda dahilərin ucalığını mənəviyyatımda və vücudumda hiss etdim. Digər zirvədə isə Atatürkün büstü ağ appaq sonsuzluğa baxırdı. Bu zirveye Atatürk adına kim verdiyse, büstünün buraya dikilmesine kim vesile olduysa ben çok minnettarım, çok gurur duydum, çok da mutlu oldum. Ucalıqda çok kalabilmezdik. Çünkü belə zirvelerde ancak dahiler duruş getirebilir. Artık saat 19:23 dəqiqəni gösterir. Bu da demektir ki, biz hem Heydər Əliyev hem de Mustafa Kemal Atatürk zirvesini 14 saat ərzində gedib qayda bildik. Xüsusi buraxılış yaxın zamanlarda Real TV'de.